Gədəbəy rayonunun ucqar dağ kəndləri nura boyanır. Elektrik təsərrüfatının yenilənməsi rayonun Şınıq bölgəsinə daxil olan 29 kənddə aparılır. Mən belə təsəvvür edirəm ki, mənim 17 yaşımda 65-ci ildə qoyulan dirəklərdə hamısı xəttlər qırılır, qışda külək qırır, qar qırır. Həftə ilə qalırıq belə məhəttəldə, zillət çəkirik. Nə heyvan rahatlaya bilirik, nə bir şey eləyə bilirik. Gədəbəy rayonunun düşmənlə təmas xəttində yerləşən Zamanlı kəndinin ötən qışa kimi elektrik təsərrüfatının ürək açan olmaması sakinlərin də əhvalını xoş etmirdi. İstismar müddətini başa vuran naqillər və dirəklər əhalinin elektrik enerjisindən istifadəsini məhdudlaşdırırdı. Lakin elektrik təsərrüfatının yenilənməsinə başlanılması kəndlilərin zillətli gecələrinə aydınlıq gətirəcək. 60 abonentin olduğu kəndi dayanıqlı və fasiləsiz elektrik enerjisi ilə təmin etmək üçün 2 transformator məntəqəsi əsaslı şəkildə yenidən qurulub. Qəzalı vəziyyətdə olan şalban dirəklər metalları ilə əvəzlənib, zədəli naqillərin yerinə sip kabellər çəkilib. Təbii fəlakət nəticəsində işıq yanmırdı. Hal-hazırda demək olar ki, 24 saat fasiləsiz işığımız yanır. Hər halda işıq dirəklərinin dəyişdirilməsi, cəmaatın güzəranının yaxşılaşmasına, axşam səhər mal qarasının, qoyunun keçisinin alaflanmasına çox böyük təsir göstərir. Azər İşıq Açıq Səhmdar Cəmiyyətinin sifarişi ilə Gədəbəydə həyata keçirilən işlərin bu ilin sonuna qədər başa çatacağı planlaşdırılır. İl ərzində rayon ərazisində 44 müxtəlif gücə malik olan transformator məntəqəsi yenilənib. Gülnar Fazilqızı, Xaliq Qurbanlı, Seymur Əlizadə, Gədəbəy.